Salam əziz və hörmətli məsləhətçilər. Bildiyimiz kimi 8 dekabr tarixinə qədər bəzi məsləhətçilərin adlarına 6 manat pul mükafatı yüklənib. Bu hansı xoşbəxt məsləhətçilərdir? Buna şəbəkənizdə hardan baxa bilərsiniz? Bunun haqqında hazırladığım videomu sizə təqdim edirəm. Bunun üçün Opera browserindən daxil olacaq fabelik.com saytində şəxsi kabinetimə. Şəxsi kabinetə daxil olduqdan sonra hesabatlar bölməsinə daxil oluram, hər zamanki kimi hesabatlar bölməsi açıq bölməsinə daxil oluram və şəxsi qrupumuz üçün informasiya poliçni qrupu bölməsinə daxil oluram. Və neaktivni, yəni aktiv olmayan məsləhətçilərin də düyməsini işarələyirəm və vaxt düyməsinə vururam. Baxın, bizim üçün qrupumuzun belə informasiya listi açılır. Yuxarıda da səhifələmək üçün bölmə var. Biz səhifəlik vərəqlərə baxa bilərik. Və baxın, burada status 1. Status 1 düyməsində tünt roz rəngdə rənglənmiş xanalara düşən məsləhətçilər o deməkdir ki, onların hər birinin adında, şəxsi kabinetində 6 manat pul mükafatı var və həmin məsləhətçilər 30 manat sifariş yerləşdirdikdə 6 manat pul mükafatı onların sifarişinin pulundan çıxılacaq. Bütün xoşbəxt məsləhətçilərə uğurlu alış-veriş arz edirəm.